İngiliz dilində rəqəmlər və illər necə deyilir? Bugünkü dərsimizdə bu suala cavab tapmağa çalışacağıq. 13-dən 19-a dək rəqəmlərin sonunda teen şəkilçisi istifadə olunur. Məsələn, 13, 14, 15, 16, 17, 18, 19. Yuvarlaq rəqəmlərdə, yuvarlaq iki rəqəmli ədədlərdə isə, məsələn, 20-30 tipli rəqəmlərdə isə, sözün sonu tin yox, ti şəkilçisi istəyir, qəbul edir. Məsələn, 20, 30, 40, 50, 60, 70, 80, 90. Qaydaları biləndən sonra artıq illəri rahatlıqla söyləyə bilərik. Nəzərə almaq lazımdır ki, illər və rəqəmlər eyni söylənilmir. Söylənişi, deyilişi bir-birindən fərqlənir. Məsələn, 1543 rəqəm kimi başqa cür deyiləcək, ancaq il kimi göstərmək istəyiriksə, başqa cür deyiləcək. İl kimi deyilərkən rəqəmlər 2-2 götürülür. Məsələn, 1543 ilini 15-43 şəklində böləcəyik. İngilis dilində belə deyiləcək. 15 and 43. Ən bağlayıcısı işlənə də bilər, işlənməyə də və ya elə deyiləcəkdir ki, onu eşitməyə də bilərik. 1679. İngilis dilində belə səslənəcək. 16 and 79. 1810. 18 and 10. 1995. 19 and 95. Üçüncü rəqəmi 0 olan illərə baxaq. Bəs onlar necə deyilir? Məsələn, 1409. Yenə rəqəmlər 2-2 götürülür, sadəcə bir fərq var. Məsələn, 1409, 1409 şəklində deyiləcək. Üçüncü rəqəm 0-dırsa, həmin 0, O şəklində tələffüz olunur. Zero yox, O şəklində. İllər deyilərkən. 1605, 1605. 1702, 1702. Bəs sonunda 2-0 olan illər necə deyiləcək? Nümunələrə baxaq. 1100. Yenə ilk 2 rəqəm 1 götürülür. 11. Sondakı 2 rəqəm 100 şəklində deyilir. 1100. 1500. 1500. 1900. 1900. Özünüz təkmilləşmək üçün nümunələr fikirləşin və cavablandırın. 2000-ci ildən başlayaraq rəqəmlər fərqli deyilir. Məsələn, 2000-ci il 2000, 2001 2001. Yəni, burada rəqəmlər 2-2 bölünməyə də bilər. 2005 2005. 2008 2008. 2010-cu ildən sonra rəqəmlər cüt-cüt deyilə də bilər və ya adi rəqəm formasında da deyilə bilər. Məsələn, 2013 2013 və ya 2013 və ya 2-2 götürülüb 2013 formasında da deyilə bilər. Hal-hazırda biz 2018-ci ildə yaşayırıq. Deməli, 2018, 2018 və ya 2018 və ya 2018 formasında deyilə bilər və ya onu bu formalarda eşidə bilərik. Bəs siz neçənci ildə anadan olmuşsunuz? Anadan olduğunuz ili rəqəmlə yox,
Sözlərlə yazın, yəni hərflər vasitəsilə yazın.